Mənim ürəyim istəyir. Ürək qələt elir istəyir. Başım daşa döyür istəyir. Ürək hər şey istəyə bilməz. Ürək istəsə, beyin onu qoymamalıdır. Necə ürəyim istəyir ha? Ürəyim istəyir nədir? Bəm hər ürək istəyən şey bəm eləmək olar. Hə? O ürək nədir ki? Üzr istəyirəm ifadəmə görə. O ürək insanı hər yol aparar. Necə nə? Ürək nədir? Axı bu ürək nədir? Eşitməyək mi ürəyi? Mən ürəyimi eşitmirəm. Mən beynimi eşidirəm. Beynim nə deyir onu eləyirəm. Ürək istəyə bilər, manqurt deyil. Birdən qalib gəldi ürək. Mümkün deyil. Mümkün deyil. İndiyə qədər qalib gəlmədi. Çünki yenə də deyirəm. Kimdən ötürsə bu bir başqa cür danışaram, amma biraz belə. Mətanət xanım danışır. Deyin. Açıqlıq verim mən. Yo, Allah Teala insanı dünyaya gətirəndə bir də bu olmalıdır insanda. Şans. Şans, bəxt. O nə ürəkdən asılıdır. Yox, nə mən çox beynindən maraqlıdır. asılıdır. Vəssalam. İndi bu ürək döndü dedi ki, get Elxana bu sözü denər. Yaxşı mənada. Yox, olmaz. Heç yaxşını da demək olmaz, pisi də demək olmaz. Sabah sən ayrılarsan, o sən başına qalxar. Ki? Olmaz. Ömər Abdullayev. Hər, bax, Oo. qadın. Üzr istəyirəm, Mətanət xanım. Söz masalı. Üzr istəyirəm. Qadın, baxmayaraq həyat yoldaşıdır. Ondan belə, elə bir o həddi saxlamalıdır ki, yenə də deyirəm, elə bir zaman gələr ki, sən ayrılarsan, o sözləri sənin başına qalxar. Sən ayrılmazsan. Yox, mən əstəğfurullah, bizdən keçib, amma yenə də deyirəm, mən çox vaxt danışanda Allah and olsun, xanımlar elə başa düşür ki, mən kişilərin tərəfindəyəm. Yox, mən kişilərin Quran haqqı tərəfində deyiləm. Mən elə bilirdim, Bax, bizim yox, necə, bax, niyə görə deyirəm? O kimdir ki,